Bakı xəbərin baş redaktoru politoloq Aydın Quliyev özünün Facebook səhifəsində bu günlərdə İsrail dövlətinin Qüdsdə keçirdiyi 5-ci beynəlxalq Holokost konfransında Ermənistan prezidenti Armen Sarkisyanın iştirakına və onun ənənəvi yalanlar üzərində qurulan çıxışına şərh verib və İsrail dövlətinin bu yalanlara susqunluğunu qınayıb. Aydın Quliyev yazır. Hətta ən təmkinli siyasətçilər də hiddətlənməyə bilməz İsrail dövləti başçılarının bu əməlini. Yerusalimdə 5-ci beynəlxalq Holokost konfransına Ermənistanın prezidenti Armen Sarkisyanı da dəvət ediblər. Üstəlik prezident Rivlinlə şəxsən görüşdürüblər də. Sarkisyan da fürsətdən istifadə edərək və bütün yəhudi elitasını anlamaz yerinə qoyaraq o ki var yalanları, nağıllar uydurur. Bütün bu yalanlara isə İsrail prezidenti Rivlin susub və bir kəlmə ilə də etiraz etmir ki, bu qədər yalanlarla sən bizi kim yerinə qoyursan, danışırsan. Sarkisyan deyib ki, Ermənistan faşizm üzərində qələbəyə böyük töhfələr verib. Bu yerdə nədənsə Rivlin ona cavab olaraq deməyib ki, Nicdə kimi faşist qəhrəmana heykəl qoyulmasına dözən xalq antifaşizm hərəkatına hansı töhfələri verə bilərdi? Sarkisyan deyib ki, Hitlerlə müharibəyə Ermənistandan 600 min adam gedib və onun 300 mini həlak olub. Görəsən, Rivlin müşavirlərinin başı harda və nəyə qarışıb ki, Sarkisyana o vaxt Ermənistanda bu qədər əsgər göndərməyə imkan verən sayda əhalisinin olmadığını irad tutsun. Hansı ki, 2-ci dünya müharibəsinə məhz Azərbaycanın 600 min əsgər göndərmə imkanı var idi və göndərdi də və hamı bilir ki, Azərbaycanın əhalisi həmişə Ermənistanın əhalisindən azı 3 dəfə çox olub. Nəzərə alsaq ki, üstəlik müharibə vaxtı Ermənistan əhalisinin mühüm bir hissəsi azı 550-600 mini etnik Azərbaycanlılar idi, o halda Ermənistan müharibəyə 600 min adam yox, heç 600 min qoyun da göndərə bilməzdi. Ermənilərin bugün qəhrəman etdiyi qarici Nicdə, Drastamat Xanoyan kimi faşist canilərin təkcə Balqarastanda neçə-neçə yahudinin qətlinə səbəb olduqlarını Sarkisyandan soruşmaq lazım idi. Susmaq yox, cənab Rivlin. Sarkisyana Əlləri neçə yahudinin qanına batmış faşistə qoyduğunuz heykəli söhməkdən imtina edəndən sonra İsrailə nə üzlə gəlmişsən kimi ədalətli sualı vermək cənab Rivlinin nədənsə heç yadına da düşmədi. Nə Sarkisyan konfransda çıxış edəndə, nə də Rivlinlə şəxsən görüşəndə. Yahudilər üçün böyük önəmi olan faşizm üzərində qələbədə xüsusi töhfə payı Məhz Azərbaycana məxsusdur, Ermənistana yox. Bu töhvəni göndərdiyimiz real 600 min, itirdiyimiz 300 min əsgərlə, verdiyimiz milyonlarla tonlarla neftlər və s. ilə qazandıq. Ən son töhvəmiz isə Hitlerə qulluq etmiş Nicdə kimi faşist canilərin cinayətlərinin Azərbaycan prezidenti tərəfindən ifşa edilməsi oldu. Bütün bunlardan sonra gəldiyimiz real qənaət. İsraildə 5-ci Holokost konfransında Ən mötəbər məruzələrdən biri Azərbaycan prezidentinə verilməli idi. Əgər İlham Əliyev o konfransda olsaydı, Sarkisyan bu qədər yalanları cənab Rivlinin üzünə qarşı şax deyə bilməzdi. Eşidə biləcəyi tutarlı cavablardan çəkinərdi. Necə ki, Aşqabadda Paşinyan məhz belə cavabla vurulmuşdu. Bu dəyərli yahudi dostlarım xüsusilə də politoloq cənab Ariye Gutmann-dan inciməsin. Ancaq ortada hətta Holokost qurbanlarının xatirəsinə belə ikili standart yanaşma əlamətləri görürəm. Hansı ki, Armen Sarkisyan bütün yahudi dünyasını təhqir etdi öz cavabsız yalanları ilə.